Əsli tikili çox keyfiyyətli şəkildə tikilmiş və təmir olunmuş, təxminən 2 sot torpaq sahəsində belə bir gözəl 5 otaqlı həyət evi təqdim edirəm sizlərə. Mərtəbə arası manayət beton, bünövrə beton karkas çox səliqəli şəkildə inşa olunmuş və təmir olunmuş. Görürsünüz, belə bir gözəl həyət hissəsi var. Yerdən kürsülüdür. Çox keyfiyyətli şəkildə tikilib və təmir olunub. Sənəd paket kupçadır. Evə daxil olarkən birinci mərtəbə ümumilikdə isti döşəmədən ibarətdir. Geniş bir dəhlizi var. Burada bizi qarşılayır birinci mərtəbənin ümumi olaraq sanitar qovşağı. Bütün aksesuarlar quraşdırılıb və brend firmalara məxsusdur. Hər biri bahalı materiallar qapısına qədər bir sözlə şəxsi istifadə üçün tikilib və təmir olunub. Dörd bir tərəf cüt daş, mərtəbə arası manayik beton. Burada yerləşir birinci mərtəbə məxsus yataq otağı. Bu şəkildə görürsünüz. Bura giriş qapısı, daxil oluruq sol hissəyə, burada yerləşir. Mətbəx studiya şəklində, yəni qonaq otağı və mətbəxlə birlikdə. Belə bir TV stand qurulub, çox səliqəli, gözəl, əla təmirli. Sənəd paket kupça, qiymət 135 min manatdır. Yerləşmə yeri, Masazırda Cantəpə deyilən ərazidə. 142 nömrəli avtobus dayanacağı ilə ev arasında məsafə 50-60 metrdir. Qalxırıq ikinci mərtəbəyə. Görürsünüz, pilləkən mərmərlə işlənib. Çox gözəl. Çılçırağı var, görürsünüz. Əla. Neoklassik üslubda deyək ki, neoklassik üslubda təmir olunur. Keyfiyyətli materiallarla. İkinci mərtəbədə yerləşir 3 yataq otağı. Bu yataq otaqlarından birincisi burada yerləşir. İkinci yataq otağı. Bir daha qeydirəm, sənəd paket kupçadır. Qiymət 135 min manatdır. Təbii ki, real alıcıya qiymət deyindirim nəzərdə tutulub. Bura ikinci mərtəbənin sanitar qovşağı. Burada isə ümumilikdə hesab etsək, 5-ci otağımızdır. Bu otaqdan da eyvana çıxış var. Baxın, bu şəkildə belə bir eyvanı var. Belə bir eyvan sahəsi var, həyətini görürsünüz. Ətrafında yüksək təbəqəyə məxsus evlərdir. Sənəd paket kupça, qiymət 135 min manat. Ətraflı məlumat üçün YouTube kanalımıza abunə olursunuz, bizi Instagram və TikTokdan izləyə bilərsiniz. Əlavə olaraq 050 521 41 88 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bugünə bu qədər. Növbəti çəkilişdə görüşənədək.